Meyxanaçı Rəşad Dağlı qətl törətmək üçün mağazadan bıçaq alanda kameralara düşüb. RTV xəbər verir ki, Lentas həmin görüntüləri yayımlayıb. Görüntülərdən belə məlum olur ki, Rəşad Dağlı 2022-ci il noyabrın 9-unda gecə saat 4 radələrində mağazaya daxil olur. Mağazada vitrindəki bıçağı seçən meyxanaçı pulunu ödəyərək oranı tərk edir. İstintaq zamanı dindirilən Rəşad Dağlı bildirib ki, İskəndər Mehdiyevlə görüşə gedərkən Bakı-Sumqayıt yolunda siqaret almaq üçün mağazaya girib. Siqaret alanda görüb ki, kassa olan masanın üstündə bıçaqlar var. İskəndərin boş gəlmə sözü yadıma düşdü. Bıçağı aldım və maşına əyləşib İskəndərin yaşadığı evin qarşısına gəldim. Rəşad Dağlı ifadəsində belə söyləyib. Xatırladaq ki, Rəşad Dağlı ötən il noyabrın 9-unda Bakının Qaradağ rayonu Lökbatan qəsəbəsi ərazisində qonşusu 1979-cu il təvəllüdlü İskəndər Mehdiyevin maşınında bıçaqla qətli yetirib. Hadisədən sonra meyxanaçı könüllü olaraq polisə təslim olub. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Rəşad Dağlı 9 il 6 ay müddətinə azadlıqdan məhrum edilib.